Prezident İlham Əliyevin Türkiyəyə yönəlici dünən çıxdığı gündəmə damğa vurdu. Ümumiyyətlə Türkiyənin nüfuzlu CHP, İY Parti, MHP kimi partiyaların Qarabağ məsələsində mövqeyi necədir? Onlar da işğalçının burnunu birlikdə ovmağa hazırdırmı? Tutaq ki, sabah Türkiyə Birləşmiş Millətlər Məclisində Qarabağda savaşa katılmaqla bağlı təscirə çıxarılası olsa, parlamentdə qərar yekdilliklə qəbul olunacaqmı? Türkiyə siyasi səhnəsini və cəmiyyətinin ovqatını yaxşı bilən tanınmış siyasi şərtsi Qafar Çaxmaqlı cavabında deyir ki, işğalçıları torpaqlarımızdan qovmaq üçün tarixi şans yaranıb və Türkiyə-Azərbaycan qardaşlığı bu işğalə son qoyacaq. Azərbaycan prezidenti İlham Əliyevin Yunanıstan təmsilçisinə Türkiyəni dəstəkləyəcəyi barədə fikri Türkiyədə əsəl sevinç yaradı. Qardaş ölkə insanlarını yaxşı mənada coşdurub. Mən Türkiyə mətbuatında və TV-lərdə bu jestin necə rəğbət yaratdığını müşahidə etməkdəyəm. Bu həm də Qarabağ məsələsinin Türkiyənin iştiraci ilə həll prosesini sürətləndirəcək. Dəfələrlə də qeyd etmişik ki, Azərbaycan yalnız Türkiyənin hərbi və siyasi dəstəyinə güvənərək qərarlı addımlar atmalıdır. Çox böyük tarixi fürsət yaranıb. Türkiyənin başqa regionlarda münaqişələrə çəkmək cəhdləri də Azərbaycanda onun hərbi varlığına mane olmaq məqsədi daşıyır. Amma bu artıq mümkün deyil. Türkiyə siyasi fikri də bir mənalı şəkildə Azərbaycanın yanındadır. Hakimiyyətdəki AK Partidə, MHP-də, müxtəlif olan parlamentdə təmsil olunan partiyalarda Azərbaycanla bağlı veriləcək qərarı dəstəkləyəcəklər. Hakimiyyətdəki AK Partidə, MHP-də Müxtəlif olan parlamentdə təmsil olunan partiyalar da Azərbaycanla bağlı veriləcək qərarı dəstəkləyəcəklər. Parlamentdə təskirə çıxarılmasında heç bir problem olmayacaq. Türkiyə cəmiyyəti də bunu tələb edəcək və Qarabağda savaşmağa hazır olan böyük bir əhali kütləsi var. Belə bir hal olarsa, on minlərlə insan savaşa girməyə hazırdır. Artıq türk insanı anlayır ki, Qarabağın işğal altında qalması Türkiyənin özünün gələcək təhlükəsizliyinə təhdiddir. İnsanlar səs verdikləri millət vəkillərindən tələb etməkdədirlər ki, Qarabağın azad olunmasına çalışsınlar. Dövlət qarşısında da belə tələblər qoyulmaqdadır. Türk ordusunun Azərbaycandakı varlığı bütünlükdə bölgədəki siyasi və hərbi situasiyanı dəyişib. Hər gün Rusiyanın Ermənistan'a silah daşınması xəbərlərinə rast gəlirik. Nəcər bundan əvvəl bu silahlar daşınmırdı mı? Bəzən Rusiya və Ermənilər bu xəbərləri qəsdən yayırlar. Bizi ciddi addımlardan çəkindirmək məqsədi ilə edilir bu. Demək, situasiya dəyişib. Düşmən qorxu içindədir. Deyirlər 100 minliç qeyri-nizami ordu yaradacaqlar. Onlar 100 min yaradırlarsa, biz 200 min könüllü sıxara bilərik. Bunu isə gecikmədən etməliyik. Cənay Azərbaycan da bilirsiniz nə qədər insan var ki, Qarabağ biabərdçiliyinə son vermək istəyir. Milləti Rusiya xofundan xilas etmək lazımdır. Mən bu fikirdəyəm ki, müharibə başlasa, Azərbaycan antiterror əməliyyatlarını başlasa, artıq Rusiya müdaxilə edə bilməz. Çünki artıq qarşısında güclətli türk ordusu var. İkinci tərəfdən Rusiyanın Avropanın qərbində NATO ölkələrinin hərbi varlığı onu qorxudur. Mən bütün bunların xeyrimizə olduğu qənaətindəyəm. Azərbaycan gecikmədən Türkiyə ilə hərbi müttəfiqlik sazişi imzalamalıdır. Bu saziş həm də Azərbaycanın bir neçə yerində hərbi bazaların yaradılmasını qanunələşdirməlidir. Türkiyə isə inanıram ki, Azərbaycanı ordu göndərməsini Türkiyə Bəlk Millətlər Məclisində həll edəcək.